Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyası arasında həssas əhali qruplarının özünə məşğulluğunun təşkilinə köməkli göstərilməsi sahəsində əməkdaşlığa dair memorandum imzalandı. Sənədi Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev və Həmkarlar İttifaqları Konfederasiyasının sədri Səttar Mehbalıyev imzaladılar. Bu memorandum həssas qrupların özünə məşğulluğunun təşkilində, proqram iştirakçıları üçün özünə məşğul istiqamətinin seçilməsində, biznes planının hazırlanması və təlimlərin keçirilməsində dəstək verilməsində, proqram iştirakçılarına aktivlərin təqdim edilməsində, biznes planlarının icrasının monitorinqində iki qurum arasında əməkdaşlığı nəzərdə tutur. Bizim ana məqsədimiz bu layihə çərçivəsində həm şəhid ailəsi üzvləri, həm müharibə əhliləri, həm də müharibədə iştirak edən müharibə veteranlarımızın məşğulluğunu təmin etmək, onların öz kiçik təsərrüfatını qurmasına dəstək verməkdən ibarətdir və cənab prezidentin çağırışına səs verən Həmkarlar İttifaqı Konfederasiyasına mən dərin minnətdarlığımı bir daha vurğulamaq istəyirəm ki, artıq ikinci ildə ardıcıl məhz bu məsələ üzrə, özünü məşğulluq proqramı üzrə biz ardıcıl layihələr həyata keçirdirik və ötən il 27 bizim ailəmizdə bu kiçik təsərrüfatı yaratmışdıq. Bu il bu daha da artacaqdır. Əlbəttə, bizim Həmkarlar İttifaqı Konfederasiyası ilə əməkdaşlığımız çox şaxəlidir, çox daha genişdir. Üç tərəfli komissiya çərçivəsində bir çox layihələri birgə icra edirik. Amma bu segment məhz bu ən belə deyək, bizim üçün prioritet hesab olunan benefisiarlara, əhali qrupuna aid olduğu üçün buna dair xüsusi memorandumun imzalanması da bir daha onun göstəricisidir ki, bu tək bizim deyil, bütün ölkəmizin, bütün qurumlarımızın prioriteti olaraq qalır. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bildirdi ki, 1-ci Qarabağ müharibəsi əlilləri ilə bağlı baza hazırlanıb. Prezident İlham Əliyevin ötən il dekabrın 23-də Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar hərbi xidmət vəzifələrini yerinə yetirərkən və ya həqiqi hərbi xidmət dövründə xəsarət alması və ya xəstələnməsi nəticəsində əlilliyi müəyyən edilən hərbi qulluqçuların və daxili işlər orqanları əməkdaşlarının, habelə onların ailə üzvlərinin sosial müdafiəsinin gücləndirilməsi ilə bağlı tədbirlər haqqında fərmanının əsas məqsədi həmin dövrdə əlilliyi olan insanlara bir dəfəlik ödənişlərin edilməsi idi. Bu fərmanın icrası üçün ötən 7 ay ərzində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Müdafiə Nazirliyinin birgə işçi qrupu tərəfindən 91-97-ci il arasında olan bütün şəhadətnamələr, hərbi xəsarət haqqında şəhadətnamələr təkrar inventarlaşdırıldı, elektron sistemə toplandı bu məlumatlar və onun nəticəsində artıq bir müvafiq baza formalaşdırıldı. Və cənab prezidentin fərmanına uyğun olaraq bugün cənab baş nazir də bu ödənişin həyata keçirilməsi qaydalarını təsdiq etdi. Bu qaydalara əsasən bugün gün ərzində elektron sistemlər üzərindən 11 minədək vətəndaşımıza bu ödənişlər həyata keçiriləcəkdir. Və mən düşünürəm ki, artıq sabaha onların ödəniş kartlarında bu məlumatları əldə edə biləcəklər. 11 minədək vətəndaşımız bu ödənişlərdən yararlanacaqdır. Birinci qrup, birinci dərəcə əlilliyi olan şəxslərimiz 8800 manat bir dəfəlik ödəniş alacaqdır. İkinci dərəcə əlilliyi olan vətəndaşlarımız 6600 manat alacaqdır. Üçüncü dərəcə əlilliyi olanlar isə 4400 nəfər olacaqdır. Qeyd edək ki, 2021-ci ildə 16 mindən çox şəxs özünə məşğulluq proqramına cəlb edilib. Bu göstərici proqramın icrasına başlanıldığı 2017-ci illə müqayisədə 14 dəfə çoxdur. Son 4 ildə 50 minədək ailə özünə məşğulluq proqramına cəlb edilərək kiçik ailə təsərrüfatlarını yaradıb. Məşğulluq proqramının icrasında xüsusilə şəhid ailələri və müharibə iştirakçılarına üstünlük verilib. 44 günlük vətən müharibəsindən sonrakı dövrdə bu kateqoriyadan olan 8000 şəxs özünə məşğulluq proqramına cəlb olunub.